Bismillahirrahmanirrahim. Allahumma kulli veliyyika li hujjat ibnil Hasan salavatuka aleyhi ve ala abaih fi hazihi saati ve fi kulli sa'a veliyyen ve hafiza ve gaiden ve nasira ve delilen ve ayna hatta tuskinahu erzaka tav'a. Allahumma salli ala Muhammed ve ali Muhammed. Bugünkü söhbətimizə yenə də uca tanrının adı ilə başlayıram. İlk öncə o birisi dərsimizdə nələr oxumuşduq, nələr bəhs etmişdik, nə barədə söhbət etmişdik, ona qısaca olaraq işarə etmək istərdim. Sonra isə yeni ayələrin təfsirini, tərcüməsini əziz və mömin Azəri qardaş və bacılarımın nəzərinə çatdırardım. Keçən söhbətlərimizdə Əqəbə barəsində söhbət etdik. Əqəbə çətin aşırımlar maniələr mənasında işlədilmişdir. İnsan bu çətin aşırımları keçə bilməsi çox çətindir. Ona görə də Allah Teala bu ayədə bizə yol göstərir. O çətin ayələri keçmək üçün nə etmək lazımdır? Hansı işləri həyata keçirmək lazımdır? Öncəki ayədə bir neçə məsələyə toxundu. O cümlədən qulun azad edilməsi, aclıq, quraqlıq dövrəndə digər bəndələrə yardım və köməkdən söhbət açıldı. Bugün isə başqa bir nümunələr haqqında söhbət edəcək. Allah Teala burada bizə yol göstərir ki, bu işləri etdikcə, bu işləri yerinə yetirsəniz, siz həmin əqəbəni, həmin maniələri, həmin aşırımları rahat keçə bilərsiniz. Allah Teala Bələd surəsinin 15-ci ayəsində belə buyurur. Yetimən zə məqrəbə. Qohumluq əlaqəsi çatan bir yetimə. Kimə kömək etmək lazımdır? Bu maniyəni aşmaq üçün, bu aşırımı keçmək üçün kimə kömək, kimə yardım etmək lazımdır? Ən layaqətli şəxsi, ən məsləhət bilinən şəxsi Allah Teala bu ayədə açıqlayır. Öz qohumlarından olan bir yetimə, bir atasız, anasız bir körpəyə. Ayədə məqrəbə kəlməsi işlədilmişdir. Məqrəbə termininə istifadə olunub bu ayədə. Bu bizə nəyə çatdırmaq istəyir? Məqrəbə qohumlar deməkdir. Za məqrəbə, yəni qohumlarından olan şəxs, qohumlarından olan, yaxınlarından olan bir yetim. Məqsəd yetim olan qohumlardır. Onlar başqa yaxınlarla münasibətdə, müqayisədə insana daha yaxındırlar, daha üstünlüyə malikdirlər. Doğrudur, hər bir müsəlman ətraf məhəlləsində, mühitində yaşayan yetimlərə, başsız ailələrə kömək etməlidir. Bir mənada ayə ümumi hökm daşıyır. Yalnız üstünlük məsələsi var. Hansı daha yaxşıdır? İnsan ilk öncə öz tayfasında, öz qohum əqrəbəsində olan yetimlərə kömək eləməlidir. Burada onlara yetimlərə kömək etmək daha yaxşıdır. Bu ayədən o qohumların bu yetimlərlə müqayisədə vəzifələrinin, məsuliyyətlərinin daha ağır olduğu başa düşülür. Nə qədər böyük vəzifədir biz insanlar üçün ətrafımızda və ilk öncə öz yaxınımızda, qohumlarımız arasında yetim uşaq qalsın, bir parça çörəyə möhtac olsun, biz isə
Yeyək, içək, şənli edək, toylara gedək, bahalı-bahalı maşınlarda gəzək. Onlar isə bir dəftər, bir qələm almağa pullar olmasın. Bu məsuliyyət bizlər üçün çox ağırdır. Ona görə də hər birimiz öz qohumlarımız arasındakı valideynsiz, atasız, anasız uşaqlarla maraqlanmalı, onların halına yanmalıyıq. Və bunlar səbəb olar ki, biz həmin aşırımı, həmin əqəbəni, həmin maniyəni asanlıqla keçək və ilahi məqsədlərə çataq və saadətə qovuşaq və nicat əhli olaq. Digər ayədə, digər bir şəxsi bizə tanıtdırır Allah Taala. Kömək olunası şəxslərdən biri də miskinən zamətrəbə. Allah Taala 16-cı ayədə belə buyurur. Av miskinən zamətrəbə və ya taqətsizlikdən torpağa sərilmiş bir miskinə. Bu şəxsə də kömək etmək bizim saadətimizə kömək edəcək, həmin maneələri aşmağa kömək edəcək. Miskin kimdir? Biz əvvəlcə tanış olaq, yetimi tanıdıqdan sonra miskin kimdir? Fəqir kimdir? Ehtiyacı olan, köməyə ehtiyacı olan möhtac insanlar kimdir? Bu ayə ümumiyyətlə bütün ehtiyacı insanları nəzərdə tutur. Bariz nümunəsi olaraq miskini. Miskinin öbürlərlə müqayisədə biraz üstünlüyü var. Ona toxunacağıq. Taqətsizlikdən, yeməksizlikdən, susuzluqdan, qidasızlıqdan o qədər pis vəziyyət düşüb ki, artıq torpağa sərilib. Yer üzərindən qalmağa taqəti yoxdur. Ayədə mətrəbə kəlməsindən istifadə etdik. Allah Tala burada nə demək istəyir? Burada bir bənzətmə var. Miskini torpaq sahibi kimi təqdim edir. Yəni, nə demək istəyir? Tərcüməsində də vurguladığımız kimi, bu insan o qədər yemək içmək, yeməyib ki, o qədər ac qalıb ki, taqətsizdən yerə sərilib, torpaq üzərində oturub. Ona burada Allah Taala o məsələyə işarə edir, bunun acizliyinə, zəifliyinə. Amma eyni zamanda miskin, fəqir və kasıbla fərqi var. Fəqir kasıb, yaxud dilənçi pis vəziyyətə düşdüyüdə başqasına əl aça bilir, birindən kömək istəyə bilir. Miskin isə həyasını, abrısını qoruyaraq heç kimə ağız açmır, əl uzatmır. Bunun üçün dözmək daha çətindir. Ümid edir Allaha, ümid edir həqiqi, saf möminlərə. Onlar bir şey versə alıb istifadə edərlər. Əks halda özü heç vaxt əl açıb dilənməz, müraciət eləməz. Mətrəbə torpaq mənasını verdi. Turab sözündən, turab kökündən yaranmışdır. Turab ərəb dilində torpaq deməkdir. Bu sözdə məqsəd aclığından torpağın üzərində oturub qalmış şəxslərdir. Vurguladığımız kimi Allah Tala burada bir bənzətmə, gözəl bir bənzətmə etmişdir. Onlara yardım etməyimiz başqaları ilə müqayisədə daha da üstünlük daşıyır. İlk növbədə onlara yardım etmək bizə məsləhət görünür. Bilirsiniz, cəmiyyəti belə miskinlərdən, fəqirlərdən xilas etmək, təmizləmək, ədalətli səviyyədə, orta səviyyədə çiyin-çiyinə yaşamaq biz müsəlmanların vəzifəsidir. Bəzi İslami şəhərlərimiz var, o şəhərdə dilənçi tapılmır. Müsəlman şəhərləridir. Bir müəyyən bir şəhərin adını çəkmək istəmirəm. Başqa şəhərlərlə müqayisədə aralarında fərq olmasın deyə. Bu şəhərdə gözə çarpan bir məsələ budur ki, heç bir dilənçiyə, miskinə rast gəlmək olmur. Səbəbin soruşumu araşdırıldığa görürük ki, mömin varlı şəxslər, imanlı şəxslər, zəngin, cəmiyyətin seçilmiş şəxsləri bir fond yaradıb. Bu fonda hər ay müəyyən miqdarda büdcə qoyulur, pul, vəsait ayrılır və həmin pullardan kasıblara, yetimlərə, dilənçilərə, fəqirlərə kömək olunur. Ona görə də o şəhərdə bir dilənçiyə rast gəlmək olmur.
Bu təkcə o şəhərdə baş verməməlidir. Bizim yüzlərlə, minlərlə qəsəbəmiz, kəndimiz, məntəqəmiz, böyük-böyük şəhərlərimiz var. Bunların hamısında bu gözəl adət, ənənəni həyata keçirmək yaxşı və məqsədə uyğun olardır. Gəlin əl-ələ verək, həmin şəhərdə baş verən o hadisəni dilənsiz bir şəhər məfhumunu öz şəhərimizdə, öz məntəqəmizdə də icra edək. Bu, yəqin bilin ki, Allah Teala tərəfindən mələklər, imamlar, peyğəmbərlər, salihlər, övliyalar tərəfindən bəyənilmiş bir işdir. Belə olduqda insan təmiz vicdanla rahat yatar. Məhəmməd Peyğəmbər, Allahümə səllə ala Muhammed və Ali Muhammed buyurur ki, kim qonşusu ac ola ola yatsa, o mənim ümmətimdən deyil. Biz gəlin elə olaq ki, Peyğəmbərin bu hədisinə şamil olmayaq. İmam Rıza Aleyhisselamın həyatı, davranışı, rəftarı bizim üçün örnəkdir. Bu barədə kasıblara, miskinlərə, fəqirlərə köməyə barəsində bir hədisi sizin nəzərinizə çatdırmaq istərdim. Gəlin baxaq, görək bizim böyüklərimiz bu məsələyə necə yanaşmışlar? Hansı səfiyyədə, hansı çərçivə daxilində bu məsələyə baxmışlar? Belə rəvayət olunur ki, İmam Rıza əleyhissalam üçün yemək gətirilən zaman böyük bir sini gətirilməsinə sifariş edərdi. Və süfrədə yeməklərin ən yaxşısından ona yığar, ehtiyacı olanlara verilməsini buyurardı. Təsəvvür edin, görün, bu məsələyə diqqət etmək lazımdır. Süfrənin artıq qalığını yox, yedikdən sonra yox. Yeməyə başlamazdan öncə süfrənin ən yaxşı, ən dadlı, ən ləzzətli yeməklərindən ayırıb birinci, ilk olaraq bu ehtiyaclı insanlara göndərərdi. Sonra isə bu ayəni oxuyardı. فَلَقْتَهَمَ الْعَقَبَ Beləliklə o, yəni insan, aşırım və çətin yolu aşa bilmədi. Və buyurardı. Allah hamının qul azad elməsini bilirdi ki, hamı qul azad edə bilməz. Cənnətə aparan digər vasitələr müəyyən etmişdir. Burada bizə yol göstərir. Nəyi açıqlayır? Allah bilirdi, hamının imkanı yoxdur. Bir qul azad edilsin. Elə bir zaman gələcək ola bilsin, qul azad etmək məfhumu ortadan qalxacaq. Müəyyən zamanlar keçdikdən sonra biz bunun şahidiyik. Bizim dövrümüzdə qul azad etmək yoxdur. Qul məfhumu yoxdur. Kimsə kəniz, qul, qaravaş saxlamır. Ona görə də Allah Teala bizi cənnətə aparmaq üçün digər vasitələr qərar vermişdir. Müəyyən etmişdir. Və biz bu vasitələrdən istifadə etməliyik. Qul azad etməyin kənarında Allah Teala bir neçə nümunəni bu ayədə göstərdi. Yoxsullara, kasıblara, yetimlərə kömək etmək, əl tutmaq, digər məscidlər tikmək, mədrəsələr tikmək, imkanı az zəif olan uşaqları oxutmaq, bunlar hamısı bu ayəyə, bu ayənin təfsirinə şamil olur. Bu hədisi Əl-Mizan təfsirinə istinadən biz burada nəql edirik. 20-ci cild səhifə 442. Bu mötəbər hədislərimizdəndir. Əllamə Təbətəbayi onu öz təfsirində nəql etmiş. O da Usul-u Kafidən bu hədisi söyləmişdir. Ora müraciət etdiyi də hədisin dəqiq ünvanı müəyyənləşəcək. Əqəmənin təfsirinin davamında Allah Teala belə buyurur. Sümmə kâne minəlləzin əmənu və təvasab bis sabri və təvasab bil mərhəmə. Bunlardan əlavə iman gətirən və bir-birinə səbir və mehribanlıq və bağışlamaq tövsiyə edən kəslərdən olmaqdır. O əməlləri etdik, qul azad etdik, kəsiblara kömək etdik, yetimlərə. Ondan sonra digər bir vasitələrə bizə öyrədir. İman gətirmək, bir-birinə səbir, mehribanlıq diləmək, bağışlanmaq tövsiyə edən kəslərdən olaq. Bunu hər bir insan iradə etsə, bu əməllərə sahib ola bilər.
Yenə belə çətin aşırımların bu xüsusiyyətlərin malik olanlar keçə bilərlər. Hər bir insan bu xüsusiyyətləri özündə daşısa, həmin maniyələri rahat aşa biləcəkdir. Ayədə sümmə sözü işlənmişdir. Sümmə sözü təfsirçilərin nəzərincə iman, səbrə dəvət və mərhəmətin üstünlüyünü bildirməklə yanaşı, salih əməl və yaxşılıqların doğru etiqad və imandan qaynaqlandığını bildirir. Və bizə başa salır ki, bütün bu yaxşı əməllər, salih əməllər imandan doğur. Hər insanın dəqiq imanı olsa, həqiqi imanı olsa belə xüsusiyyətlərə malikdir və bu əqəbəni də keçəcəkdir. Bəzi təfsirçilər həmin sözün zaman baxımından təxir mənasını bildirdiyini də qeyd etmişlər. Belə ki, yaxşı əməllər imanın qaynağına çevrilir və əxlaqi xüsusiyyətləri möhkəmləməsində də təsirlidir. Yəni, həmin əməlləri yerinə yetirdikdən sonra insanda iman gücləşir. Çünki onlardan sonra iman, səbrə dəvət, mehriban mərhəmətə dəvəti sadaladı. Ona görə də zaman baxımından təxir məsələsini bizim üçün açıqladı. Yəni, insanın əxlaqı əvvəlcə bir feil olaraq, sonra halət, sonra adət və nəticədə mələkə formasında özünü bir ruzə verir. Onun qanına, ətinə, canına yeriyir və onunla birlikdə hərəkət edir. Artıq onun üçün adətdən də ötə bir əmələ çevrilir. Harada yaxşılıq olsa, orada o insanın vücudu tapılır və orada bütün işlərdə səmimi qəlblə, dolğun, həqiqi imanla Allaha doğru addım atır və bu bütün yaxşı əməlləri yerinə yetirir. Ayədə səbr məsələsinə tövsiyə edilməsi həmin məsələnin fərdi deyil, ümumi bir formada həyata keçirilməsinin zəruriliyinə işarə edir. Yəni, bu məsələ fərdi şəkildə deyil. Ümumi cəmiyyət bu məsələnin üzərində işləməlidir. Cəmiyyət yaxşılıqlar əsasında formalaşmadı. Nəsil-nəsil ötürməli bu məsələnin həyata keçirilməsində. Əqəbədən keçmək üçün Allah-u Teala'nın bizim üçün müəyyən etdiyi bu yollardan başqa nə ola bilər? Bu bir nümunədir. Biz ona oxşar məsələlərdə bunun yanında qoyub, irəlləyib, həmin maniyələri, aşırımları keçib, saadət əhlindən olub Allaha qovuşa bilərik. İnsanlar bir-birinə məhrəmət, mərhəmət və mehribanlıqla nəfslə mübarizə aparır və Allahın itaətinə və ibadətinə yardım alır. Və burada Allah Taala'dan istəyirəm ki, bizə də bu maniyəni, bu əqəməni keçməkdə kömək olsun və biz də Allahın, Quranın buyurduqlarını öz həyatımızda icra edək və bu əməlləri yerinə yetirək. Söhbətimi sona yetirirəm, gələn söhbətlərimizə qədər sizi Allaha tapşırıram. Və salamu aleykum və rəhmətullahi və bərakatuhu.